Ötəlinin aprel zəfəri Azərbaycan ordusunun tarixi qələbəsidir. Bu qələbə ordu ilə xalqın birliyinin əyanı şəkildə sübutu idi. Bu fikirlər Lənkəranda aprel şəhidlərinin xatirəsinə həsr olunan anım mərasimində səsləndirildi. 4 günlük müharibədə Lənkərandan da 3 hərbiçi qəhrəmancasına şəhid olub. Bu münasibətlə Lənkəran Şəhər Heydər Əliyev mərkəzində anım tədbiri keçirilib. Tədbirdə rayon icra hakimiyyəti aparatının rəsmiləri, Qarabağ müharibəsi əlilləri, veteranları və aprel döyüşlərində həlak olanların ailələri iştirak edirdilər. Mərasimdə çıxış edənlər ötən il erməni işğalçıları ilə gedən şiddətli döyüşlərdə Azərbaycan ordusunun böyük şücaət göstərərək düşmənə layiqli cavab verməsindən, bir neçə yüksəkliklərin və yaşayış məntəqələrinin azad edilməsindən, düşmənin çoxlu sayda canlı qüvvəsinin və hərbi texnikasının məhv olmasından danışdılar. Bildirildi ki, 4 günlük müharibədə aprel şəhidləri hərb tariximizə yeni şanlı səhifələr yazdılar. Çıxış edən şəhid valideynləri də öz növbəsində doğmaları ilə fəxr etdiklərini, bu qəhrəmanların hər zaman xatirələrdə yaşayacaqlarını bildirdilər. Bir ana üçün bir evladı itirmək, tək qalmaq çox çətin gəlir. Yenə də vətən sağ olsun. Əgər vətən uğrunda gedibsə, şəhid olubsa evladım, mən də vətən uğrunda hazıram ölməyə. Allah bütün şəhidlərə rəhmət eləsin, o cümlədən bizimki də onun içində. Çox fəxr eləyən eləməli uşağıdır. Öz cəsarəti ilə, şəhidliyi ilə də bunu sübut elədi. Bu qayğı, bu diqqətə görə mən əziyyəti olan bütün hər kəslərə, bütün şəhid ailələr adından mən öz təşəkkür və minnətdarlığımı bildirirəm. Bir sözlə, şəhidlik zirvəsinə ucalaraq ölümsüzlüyə qovuşan 3 Lənkəranlı şəhidin, Qalib Zülfüqarlı, Rusif Ağayev, Əlizaman İslamovun qısa və mənalı ömür yolları gələcək nəsillərə örnək olacaq. Tədbirin sonunda Şəhidlər Ölməz sənədli filminin nümayişi olub. Aygün Əliyeva, Farid Əliyev, Lənkəran.